məqsədim hakimlər tərəfindən hüquqlarımın pozulması ilə bağlıdır və hal-hazırda elə bir hal yaranmışdır ki, mənim və ailəmin ölkəmizdə yaşamasına ümidimiz qalmamışdır. Məhkəmədə hakimlərin ədalətsiz qərarları nəticəsində hər şeyimiz əlimizdən alınmışdır. Üçüncü qrup əlil olan Vüqar Abdunov məhkəmələrin ədalətsiz qərarından şikayətçidir. O iddia edir ki, boşandığı həyat yoldaşı aliment tələbi ilə onu məhkəməyə verərək məmur qohumları vasitəsilə məhkəmənin gedişatına təsir edir. İşsiz olduğunu bildirən Vüqar Abdunov deyir ki, işsizlik və himayəsində azyaşlı uşağının olması haqqında məhkəməyə təqdim etdiyi sənədlər nəzərə alınmır. O iddia edir ki, buna səbəb qarşı tərəfin yüksək çinli məmur qohumlarının vasitəsilə məhkəməyə təzyiq etməsidir. Əks təqdirdə 22 yaşlı şəxsə aliment tələb olunmazdı. Dəfələrlə bununla bağlı adiyyatı qurumlara müraciət etdiyini bildirən şikayətçi son ümidinin ölkə başçısının olduğunu deyir. Başıma gələnləri şəxsən cənab Fikret Məmmədova danışmışam. Bundan başqa mən Ali Məhkəmənin sədri cənab Ramiz Rızayevin əhalinin problemləri ilə bağlı bölgələrə səfəri zamanı 25 oktyabr 2019-cu tarixində Mingəçevir şəhərində qəbulda oldum və hüququmu pozan hakimlərin adları ilə danışaraq eyni tələb üzrə olan iki qanuni qüvvəsini almış qətnaməni təqdim etmişəm. Şəxsən cənab Ramiz Rızayevə mən onu təqdim etmişəm və digər işlərin obyektiv araşdırılması üçün əlimdə olan ərizələrimi sədrə təqdim etmişəm. Qəbul zamanı işlə tanışdıqdan sonra bu halların yol verilməz olduğunu bildirsələr də cənab sədrlə qəbulun heç bir nəticəsi olmadı. Heç bir nəticəsi olmamışdır. Sədir, mənə şəxsən eyni şəxs üzrə aliment tələbi ilə bağlı ikinci qətnamənin mövcudluğunun yol verilməzliyini bildirmişdir. Lakin həmin qətnamə Ali Məhkəmənin Mülki Kollegiyasının hakimi Əhməd Nur Məmmədovun sədirliyi ilə 16 dekabr 2019-cu il tarixində dəyişdirmədən saxlanılmışdır. Hesab edirəm ki, bu ədalətsiz qərara səbəb iddiaçının yuxarı vəzifəli məmur tərəfindən əvvəlcədən hakimlərə tapşırılması və onun işlərinin nəzarətdə olması olmuşdur. Əgər belə olmasaydı, məndən 22 yaşlı şəxs üçün iki qətnamə əsasında aliment tutulmamalı idi. Hakim Əhməd Nur Məmmədovun sədrliyi ilə məhkəmə kollegiyası mənim təqdim etdiyim 150 manat aliment verməyə haqqı olan sənədi tələbkarın özünün 300 manat pensiya alması haqqında təqdim etdiyim sənədləri əlavə olaraq sosial yardım alması barədə əlimdə olan ona təqdim etdiyim sənədlər, həm də işə əlavə etdiyim mənim üçüncü qrup əlil olmaqla 110 manat pensiya almaqla yanaşı, digər xəstəliklə əlaqədar ağır işlərdə işləyə bilmədiyimi, hal-hazırda işləmədiyimi və Ağdam rayon işsizlik idarəsindən iş axtarmağım barədə arayışı, yaşımın 51 olmasını, himayəmdə birgə nikahdan olan iki, sonrakı nikahdan isə bir körpənin olmasını və s. sənədləri mən məhkəməyə təqdim etmişəm. Onu da qeyd etmək istəyirəm ki, mənim bircə bu tələb üzrə məhkəmənin bircə nikah dövründə əldə edilmiş əmlakın bölünməsi tələbi üzrə məni, yəni biz 2016-cı ildə boşanmağımıza baxmayaraq, boşandıqdan sonra hətta 2019-cu ilə qədər mənim ekspertiza qarşısında sual qoyulur ki, mənim əmlakım araşdırsın. Hesab edirəm ki, bu qanuna zidd bir hərəkət. Düz araşdırılıb cavab da gəlir. Amma nəyə görə? Nəyə görə məni hal-hazırki vaxtında 4 il bundan qabaq boşanmışam, bu 4 ildə araşdırılıb. Və burdan görünür ki, bu işdə növbəti saxtakarlıq mı, nəsə gözlənilir. Mən üzümü tuturam burdan ölkə başçımıza. Xahiş edirəm, mənə kömək eləsinlər. Mənim durumumu, vəziyyətimi o hakimlər iflic vəziyyətinə salıb. Çox xahiş edirəm, mənə kömək diləyirəm. Yəni, mənim işlərimə obyektiv baxılmasını xahiş edirəm. Məsələ ilə bağlı Kanal 13 olaraq qarşı tərəfin mövqeyini işıqlandırmağa hazırıq.